Herkese selamlar. Daewoo Gentrail beyni Delphi MT-60. Demək, bu maşında problemlər qidalanma ilə bağlı, qısa qapanma bağlı problemi baş vermişdi. Beyni demək, qısa qapanmasını aradan qaldırmışıq. Yəni, proses zədələnmişdi, həmin 5 voltun nəticəsi ilə. Yəni, belə, Daewoo Gentrail modellərinə bağlı, Ravon, Gentrail, Cobalt beyinlərlə bağlı müraciət edə bilərsiniz. Təmirləri mümkündür.